Tanınmış fitness məşqçisi Kamil Zeynallı vaxtından əvvəl azadlığa buraxılıb. Primetime xəbər verir ki, o artıq evindədir. Kamil Zeynallı dekabrın 14-də Göygöl rayon ərazisində işğaldan azad edilən ərazilərə getməyə cəhd edib. Lakin həmin vaxt ona ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən icazə verilməyib. Polisin qanunu tələbinə tabi olmayan Zeynallı saxlanılaraq Göygöl rayon polis şöbəsinə gətirilib. Həmin gün məhkəmənin qərarı ilə Kamil Zeynallıya 30 sutka inzibati həbs verilib. Qeyd edək ki, Kamil ötən il mart ayında xırda xuliqanlığa görə 2020-ci il may ayında karantin rejimini pozduğu üçün oktyabr ayında isə Azərbaycan ordusunun yerdəyişməsi zamanı hərbi texnikaları video çəkərək yaydığı üçün saxlanılıb və hər birində 10 sutka həbs edilib. Sen beni öldürmüşsün. Vallahi öldürmüşsün. Bütün sutkalıklardan sanmayayım ki videolarımız mamamla burada. Hadi olsun. Hadi. Senin başı ödülerim abla. Bugün apeliyasiya məhkəməsinə verilmiş. Mən apeliyasiya məhkəməsinə verilmiş. Bugünlərim kararını ləğv elədi və məni bıraktı. Mən öz əməlimdən. Mən öz əməlimdən peşman deyiləm. Nə eləmişəmsə, vətənim üçün, əsgərlərim üçün eləmişəm. Mən öz hərəkətimlə də fəxr edirəm. Və inşallah sabah yox dursun, yenə əsgərlərim yanına gedəcəm. Yenə gedəcəm cəbhəyə, yenə onlara nə lazımdır aparacağım. Təşəkkür edirəm, sağ olun. Primetime-ın YouTube kanalını izləyən xəbəri anında və doğru ünvanda əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.